Salam, hər vaxtınız xeyir olsun. Gəlin bugün ingilis dilində çox işlənən, həm də çox maraqlı bir ifadədən danışaq. Bear with me ifadəsi. Bu ifadəni eşidəndə düşünürəm ki, ağlınıza ilk gələn tərcümə ayı mənlədir tərcüməsi oldu. Əslində siz də belə tərcümə edirsinizsə, deməli bu videonu sona qədər izləməlisiniz. Buradakı bear sözünün heyvan ayı ilə heç bir əlaqəsi yoxdur və burada biz səbr etmək, anlayış göstərmək, dözmək mənasını ifadə edən bir birləşmədən danışırıq. Gəlin biz onu kontekstdə, situasiyalarda daha yaxşı anlamış olaq. Məsələn, düşünün ki, deməli dərsdəsiniz və yaxud kimləsə danışırsınız, mövzu çox qarışıqdır və bu ifadəni bu cümlədə necə işlətməlisiniz? I know this topic is complicated, so bear with me for a minute. Bilirəm ki, bu mövzu qəlizdir, çətindir. Ona görə bir dəqiqə səbirli olun, yəni anlayış göstərin mənasında. Və yaxud başqa bir situasiya toxunaq. Tutaq ki, onlayn dərsdir, müəllim hər hansı bir PDF-i paylaşmaq istəyir, amma o faylı tapa bilmir və bu ifadəni bu cümlədə necə işlətməliyik? I need to find the correct file. Bear with me. Düzgün faylı tapmalıyam deyir, mənə qarşı biraz səbirli olun, yəni anlayış göstərin mənasında. Yəni düşünürəm ki, bundan sonra bu ifadəni görəndə ağlınıza ilk ayıları gətirməyəcəksiniz. Videonu bəyəndinizsə, ingilis dili öyrənən dostlarınızla bölüşməyi unutmayın. Növbəti dərslərimizdə görüşənədək sağ olun.